Futbol üzrə Avropa Çempionatının C qrupunda İngiltərə Sloveniya ilə, Serbiya isə Danimarka ilə qolsuz seçəcəkdi. Bu nəticədən sonra xallarını 5-ə çatdıran İngiltərə seçməsi qrup lideri olaraq 8-də 1 finala vəsiqə qazanıb. Danimarka seçməsi isə qrupu 3 xalla 2-ci sırada bitirib və növbəti mərhələyə yüksəlib. Qeyd edək ki, Avropa Çempionatında daha əvvəl Almaniya, İsveçrə, İspaniya, İtaliya, Avstriya, Fransa və Niderland seçmələri 8-də 1 finala vəsiqəni təmin ediblər.